Şamaxı rayonunda ağır yol qəzası baş verib. Hadisə ötən gecə Şamaxı Muğanlı İsmayıllı avtomobil yolunun Qaravəlli kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Şamaxının Muğanlı kənd sakini Rəcəbov sahib Vahid oğlu idarə etdiyi 10 ZS-412 dövlət nömrə nişanlı VAZ-2101 markalı minik avtomobili ilə hərəkətdə olarkən qəflətən idarə etməni itirib və avtomobil yoldan çıxaraq 10 metr dərinlikdə olan dəriyə aşıb. Hadisə zamanı Rəcəbov sahib Vahid oğlu ağır bədən xəsarətləri ilə Şamaxı rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib. Sahib Vahid oğlu 81 təvəllüd maşın idarə etməni itirərək dərəyə yuvarlanmış. Xəstədə sol sirki kasasında qapalı sınığı, sağ tərəfli üçüncü qabırğanın qapalı sınığı, sol yüz qaşının əzilməsi diaqnozla Şamaxı rayon mərkəzi xəstəxanasına avtoqəzadan sonra daxil olmuşdur. Xəstənin vəziyyəti orta ağırdadır. Xəstənin yaxınları qəti təşkilinə xəstə ixtisaslaşmış travmatoloji mərkəzə göndərilməsi məsləhət görülür.